الله أكبر 25-24. Mücahidlər Suriya ordusuna məxsus hərbi bazanı partladıb. Belə ki, Cabat Ən-Nusra qruplaşması Əl-Həzarat hərbi bazasını partladıb. Partlayış nəticəsində mücahidlər 250-dən çox Əsəd tərəfdarını öldürüb, 100-dən çoxunu isə ələ keçirib. Əvvəlcə silahlı hücum təşkil edən mücahidlər bundan sonra hərbi bazanı partladıblar. Allahu Akbar. Qeyd edək ki, ötən gün mücahidlər təşkil etdikləri 3 hücumda 8 nəfər itiriblər.